hasret şərqisi. Çeynəndi, yetər varlığımız cəhl ilə qəhrə, doğrandı mübarək vətənin bağrı səbəbsiz, birlikdə bugün tapmalıyıq dərdinə çarə, can qardaşı, qan qardaşı, şan qardaşıyıq biz, millət yoludur, haqq yoludur tutduğumuz yol, ey haqq, yaşa, ey sevgili millət, yaşa, var ol. Gəl qardaş anan, xalq sənə möhtac, onu qurtar. Yardım ona, qurtarmaq o bədbəxti vəzifən. Qarşında anam bağrı açıq, xəstə zarıldar. Görmək bunu durmaq bizə bəddərdir ölümdən. Hər an o gözəl sinəni xəncərliyir ellər. İmdadına çatmaz sağayər, məhdi müqərrər. Zülmün topu var, gülləsi var, qələsi varsa, haqqın da bükülməz qolu, dönməz üzü vardır. Göz yumma günəşdən nə qədər nuru qaralsa, sönməz əbədi, hər gecənin gündüzü vardır. Millət yoludur, haqq yoludur tutduğumuz yol. Ey haqq, yaşa! Ey sevgili millət, yaşa, var ol! Baxdı ilə atan kimsiyə minnət mi edərdi? Yox, qalmadı haşa sənə zillət bədərindən. Dünyada şərəfdir yaşadan milləti, fərdi. Silkin, bu zəlalət tozu uçsun üzərindən. İnsanlığı pamal edən alçaqlığı yıx, əz. Billah yaşamaq yerdə sürüklənməyə dəyməz. Hər rəng ilə haqsızlığı gördün, bu mu qanun? Ən qəmli səfalətlərə düşdün, bu mu dövlət? Dövlətsə də, qanunsa da, artıq yetər olsun, artıq yetər olsun bu dəniz zülmü cəhalət. Millət yoludur, haqq yoludur tutduğumuz yol. Ey haqq, yaşa! Ey sevgili millət, yaşa, var ol!